Allah'dan arzum budur ki, həmişə bax bu kənddə, bu evdə, bu obada xeyir işlərdə sizlərlə görüşək. Elimiz var olsun. Yaxşı dosta yalan satma, etibar əldən gedər. Həm məhəbbət, həm sədaqət düz ilqar əldən gedər. Öz payınla kifayətlən, özgələrdən kəs gözün, tamah səni bəndə sarar, xeyirkar əldən gedər. Cənnət bağı demək olmur hər açılan güllərə. Namətlərə bel bağlayıb, uymayağlı dillərə. Leyli deyib aşıq olma hər zay gözəllərə, təzən aşınaqlarınıza köhnə yar əldən gedər. Şəmşir, sən öz qüdrətini bu sazda, bu sözdə gör. Sən hər zaman işlərini nizamla tarazda gör. Görəcəyin hər nə varsa qışa qoyma, yayda, yazda gör. Yollarını taqətlətən, alar qar əldən gedər. Allah taladan arzı budur ki, həmişə görəcəyimiz işi məqamında Ay Şakir müəllim, zamanında, vaxtında tutaq. Yenə bəlkə bir müxəyyox yarar. Dərdi Şəhriyarın dilindən alıb.
Ay Fahri dönem, Şam'ın hayatını elinden alıp Eryan olmuşam, damalamışam. Sağ ol, sağ ol, sağ ol. Şirin sohbet edin, yaşaya bildim ayetler, yaşaya bir zaman bahçeler, aman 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 aman. Şu daya sen gel sarı babanın mı ya? O da olur. Şöyle de kazanalım, şöyle. Sağ indi kalmışam. Aman ay ay ay. Kırmışam ay kardeş, yaman ay. Dastan yazdı ki, dermanın vətəndə vətən yağıda dostları dermanı hara göndərir? Dağlardan əsirdi, qardan əsirdi, bəs kimi dağlara qara göndərir? Şəmşirə qəlbində yer verib hərə izini saxlayır o dağ, o dərə. Yazdığım naməni müqəddəslərə necən ağda banazara göndərir? Dağıstan məsəl var, ağlayan gülər, deyirlər zərqədirin, zərqədlər bilər. Kəlbəcər dərdini kəlbəcərlər, qoymam ürəyində, görə göndərim. Sağ ol, başla. Başla. Öz dostundan bitən könül sılmağın layık deyil. Qədir bilən kölgəsində yatmağın layık deyil. Bir səməmli saxlayasan ondan bədoy çıxmaya, onu dosta tərif edir, satmağın layık deyil. Bir qətrədən xalq olub bu dünyaya gələndən. Dolanıb an yaxşıyaman xeyri şəhri biləndən. Bir ustada qulluq edib ondan dərsini alanlar, tərifsiz bir məclisə getməyin layık deyil. Sağ ol, sağ ol. Nədəf deyər yaxşılıq et, yoldaş olmaz istəyə. Dərdin demə dəst bilmədə, hər yetənə kəs deyə. Bir məclis arif oldun, hamı başdan istəyə. Bax, və önkü gün kimi o məclis adı söhbət qatmağın layıqdır. Kim dalladı benim?
Sağ ol. Rəhmən vətən oğlu yazdı. Elə bax mən inciyərəm. Sağ ol, sağ ol. Yarası var ürəyimin. Yarı bölüb aparmışsan, parası var ürəyimin. Sağ ol. Sənsiz qəlbim heç gülməmiş, qəm qüssəsiz ötüşməmiş. Söylə görüm qaldışməmiş, arası var ürəyimin. Ha, bir elin mahalın mərd oğulları qula çevriləndə dəhşət olmuş. Şairin alimin geydiyi liba sula çevriləndə dəhşət olmuş. Qapını zalanda ürüyən gədələr, sağılmaz ürəyə vurar zədələr. Aya günə nə var, yalan vədələr ilə çevriləndə dəhşət olmuş. Hadi Əhməd, söyləmə belə söhbəti. Yazmaqla qurtarmaz bu müsibəti. İnsanın insana olan hörməti pula çevriləndə dəhşət olur. Sağ ol, sağ ol. Ay bu Əhməd. Gələn ona yetişir. Dəhdəsən sən. Mənim ilk eşqi ilki təhsə sənsən qəlbindəki. Səndən başqa kim deyər ki, çarası var rəyimin. Vallahi yarası var rəyimin. Allah yara verməsin sizlərə. Həmişə bax, belə gözəl cümələr.